Uğursuzluğu qeyd etmək. Uğursuzluq və qeyd etmək kimi iki bir-birindən əlaqəsiz görünən sözün qəribə birliyindən danışacağıq bugün. Başlamaqdan, uğursuzluqdan, məğlub olmaqdan, alınmamaqdan qorxursunuzsa və hazırsınızsa başlayaq. Bu qorxusu böyük planların və yaxşı fikirlərin bir nömrəli qatilidir. Bilik və bacarıq çatışmazlığından, müəyyən bir strategiyanın və ya fəaliyyət planının yoxluğundan daha çox, insanların irəliləməsinin qarşısındakı ən böyük maneə uğursuzluq qorxusunun səbəb olduğu ətalətdir. Biz əsasən uşaq yaşlarımızdan uğursuzluğun pis, mənfi, hətta utanc səbəbi olduğunu öyrənmişik. Uğursuzluqlarımızı gizlətməyi, bəhanələr uydurmağı və ya görməzdən gəlməyi öyrənmişik. Və daha da pisi, riskə getməkdən vaz keçirik, uğursuz olma ehtimalından belə uzaq durmaq üçün daha tədbirli, daha ehtiyatlı olmağa başlayırıq. Seçimlərimizi yalnız uğurlu olma ehtimalımız yüksək olan işlərlə məhdudlaşdırırıq. Beləliklə, seçimlərimizə əslində sərhəd qoymuş oluruq, bununla da oyun sahəmizi daraldırıq. Halbuki işin həqiqəti bu deyil. Uğursuzluq öyrənməyin ən sürətli yollarından biridir. Yenicə yeriməyə başlayan körpələrə bir nəzər salaq. Heç bir körpə gecələr yeriməyin sirləri və yaxud da necə yerimək olar tipli bələdçi kitablar oxumurlar. Yaxud da bunun mexanizmini öyrənmir, uzun planlar qurmur heç bir körpə. Yıxılırlar, sürünürlər, yenidən dururlar, təzədən yıxılırlar, təzədən dururlar və s. Və bu şəkildə öyrənirlər yeriməyi. Əgər bir statistika aparsaq, yeriməyə çalışan uşaqların, belə deyək, karyeralarında uğurdan çox uğursuzluq olar. Amma onlar hər uğursuzluğu uğurun bir addımı saydıqlarına görə məqsədlərindən əl çəkmir, küsmür, bitdi, alınmır, mən bundan sonra yeriməyəcəm demirlər. Bilirsiniz niyə? Çünki bunu həqiqətən istəyirlər. Bunun xəyalı ilə yaşayırlar. Yanlarında yeriyə bilən böyükləri həvəslə, həyəcanla, heyranlıqla izləyirlər və bir gün onlar kimi olacaqlarına inanırlar. Onlar kimi yeriyə bilmək üçün də onları təqlid edirlər. Yəni bir növ onların etdiklərini etməyə çalışırlar ki, onların əldə etdikləri nəticələrə çata bilsinlər. Burada əsas məsələ öyrənməkdir. Hər hansı bir işdə uğursuzluq yaşamaq, hətta fəaliyyətə keçməkdə müvəffəq ola bilməmək vacib bir öyrənmə fürsətidir. Və biz uğursuzluğu qeyd etmək deyəndə məhz öyrənməyi qeyd etməyi nəzərdə tuturuq. İstənilən fəaliyyət öyrənmək deməkdir. Sadəcə burada iki nüansı bir-birindən fərqləndirməliyik. Hər hansı bir mövzuda uğursuz olmaq, uğursuz insan olmaq demək deyil. İnsan yaradılışdan uğurlu, bacarıqlı və bir bütündür. İnsan özündə uğursuz bir varlıq deyil. Bəzən uğursuzluğa düçar olsa da. İnsan həyatında vacib dəyişikliklər etmək üçün əsasən öz bacarıq və imkanlarının hüdudlarına qədər gəlməlidir. Bəzən bu həddi aşıb uğursuzluqla qarşılaşa bilər. Amma çox vaxtda bu hüdudlara qədər gələ bilmədiyi üçün fürsətləri əldən verib uğursuzluğa düçar olur. İnsan uğur qazansa da, qazanmasa da əsas məqsədlərindən biri bu təcrübədən nələr öyrənə bildiyini nəzərə almaq olmalıdır. Bu, uğursuz olmağın dəyərli olduğuna inanmağımızın səbəbidir. Bu, eyni zamanda insana olan hörmətimizin də bir ifadəsidir. Çünki riskə girmək və uğursuzluq yaşamaq ciddi bir cəsarət və bağlılıq tələb edir ki, bu da həqiqətən hörmətə layiqdir. İnsan işə yaramayan, alınmayan işlərdə alınanlarla müqayisədə baxanda daha çox şey öyrənmiş olur əslində. Həyatda müəyyən bir mövqeyə çatmış insanların həyat hekayələrini dinləsəniz, görəcəksiniz ki, əsasən uğursuzluqlarından danışırlar. Qapılardan necə qovulduqlarından, layihələrinin neçə dəfə geri çevrildiyindən, fikirlərinin ətraf tərəfindən necə alçaldıldığından və s. kimi yaşanan an insanı kədərləndirən, daha sonra isə fəxrlə hekayəsi danışılan müxtəlif uğursuzluq əhvalatlarını danışırlar. İzləyənlər də alqışlayırlar. Əslində danışan nə demək istəyir? Bu uğursuzluqları yaşamadan uğur əldə etməyi gözləmir. Əlində toyuğun xüsusi formada qızardılması ilə bağlı yemək resepti olan bir adam bununla əlaqəli bir restoran açmaq istəyir. Düz 1009 dəfə rədd edildiyi deyilir. Bugün bu adam KFC-nin qurucusudur. Harry Potter'ın yazarı Rowling 20-25 nəşriyyatdan rədd cavabı alıb.
Əli Babanın qurucusu Jack Ma'nın hekayəsi və başqa tipli hekayələr. Məsələn, yeri gəlmişkən Jack Ma ilə bağlı deyim, Əli Babanın qurucusu ilə bağlı. Orta məktəb imtahanlarında ən azı 5 dəfə, universitet imtahanlarında 3 dəfə uğursuzluq yaşayır. Amma vaz keçmir və çox istədiyi ingilis dili müəllimliyi fakültəsinə qəbul olmağı bacarır. İş həyatı da bundan fərqli keçmir. 30 iş yerindən rədd cavabı alır. Təsəvvür edin, polis olmaq üçün müraciət edir. 5 nəfərlik yerə cəmi 4 nəfər qəbul olunacaq. Qəbul olunmayan yeganə şəxs məhz o olur. Məsələn, daha sonra KFC şirkətinə müraciət edir. Orada da 25 nəfər müraciət edib 24 nəfərini götürəcəklər. Götürülməyən bir adam kimdir? Məhz o Jack Ma'dır. Məsələn, maraqlı məsələlərdən biri Harvard Universitetinə 10 dəfə müraciət edib, onunda da rədd cavabı almasıdır. Bir Davos zirvəsində verdiyi reportajda buna öyrəşməliyik. O qədər də yaxşı deyilik. Bugün belə qəbul olunmuruq deməklə baxış bucağını və əsla təslim olmayacağını ifadə etmiş olur. Fikrinizi ilk dəfə dediyiniz adam sizin düşüncənizi anlayacaq tutumda olmaya bilər. Çünki onun beyin qovluqları başqadır. Onun həyatı, şəraiti, hadisələrə baxış bucağı fərqlidir. Ona görə də vaz keçməmək lazımdır. Əgər həqiqətən düşüncənizin doğru olduğuna inanırsınızsa, qarşıdakı insanın düşüncə darlığı ilə fikrimizin keyfiyyətini qarışdırmamalıyıq. Ona görə biz də uğursuzluq və qeyd etmək sözlərini böyük həvəslə yan-yana işlədirik. Bir şey də qeyd edim ki, burada biz əsasən ağıllı risklərdən, düşünülmüş davranışlardan bəhs edirik. Yoxsa nə gəldi sərmayə qoyun, itirə-itirə qazanacaqsınız demirik. Ağılla edin, məşvərətlə edin, düşünərək edin, amma edin. Etmədən alınmadı, alınmayacaq deməyin. Etməklə alınmaya bilər, bir daha yoxlayarsınız. Fərqli yolları sınaqdan keçirərsiniz. Amma etmədən alınma ehtimalı heç yoxdur. Son olaraq işin psixoloji tərəfinə də toxunaq. Deməli, uğursuzluğu qeyd etmək deyirik, amma qəbul etmək lazımdır ki, burada uğursuzluqla birlikdə bir duyğu yaşanır. Əsasən xəyalların puç olması deyirik onu. Bu duyğunu da görməzdən gəlmirik bu arada. Yəni, belə bir duyğunun yaşanma ehtimalını yüksək görürük və o duyğunu olduğu kimi qəbul edirik. İnsan ortaya çıxan öyrənmə fürsətlərinə fokuslanmadan əvvəl bu zərbənin təsirinin aradan qalxması üçün bir qədər zamana ehtiyac duya bilər. Bu mənada məhz bizim qeyd etmək dediyimiz şey insanın yaşadığı təcrübəyə hörmət eləmək və bunu təqdirlə qarşılamaq deməkdir. Biz uğursuz olmağa böyük hörmət bəsləyirik. Çünki çox az adam özünü bu mövqedə təsəvvür etməyə qəbul edir. Bu gerçəkləşdiyi zaman da qeyd edilməyə layiqdir.